Erməni kəşfiyyatlı versiya qrupunun məqsədi qüvvələrimizin arxasına keçərək təminat yolunu minalamaq olub. Kəşfiyyatlı versiya qrupunun fəaliyyətini mühəndis işləri kimi qələmə verməsi düşmənin özünə bəraət qazandırmaq cəhdidir. Bunu Müdafiə Nazirliyinin mətbuat xidmətinin rəhbəri Polkovnik Leytinant Anar Eyvazov deyib. Mayın 27-sində Ermənistan-Azərbaycan dövlət sərhədinin Kəlbəcər rayonu sahəsində fəaliyyət göstərən düşmən kəşfiyyat diversiya qruplarının fəaliyyəti ilə əlaqədar daxil olan məlumata əsasən bu qruplar gecə saat 3 radələrində Azərbaycan dövlət sərhədini keçərək ərazimizə daxil olaraq iki istiqamətdə daxil olublar və ərazilərimizdə minalanma və digər təxribat xarakterli fəaliyyətlərlə məşğul olmağa cəhd göstəriblər. Eyni zamanda düşmənin tank birləşmələri də daxil olmaqla ön xəttdə əlavə qüvvələr də konsentrasiya olunub. Ordumuzun bölmələri tərəfindən həyata keçirilən əməliyyat nəticəsində Kəlbəcərinin yuxarı ayrım kəndi ərazisində bu qrupların biri zabit olmaqla ümumilikdə 6 nəfər hərbi qulluqçusu tərk silah edilib və saxlanılıblar. Ermənistan tərəfi həmişə olduğu kimi yalan məlumatlar yayaraq yenə də düşmənin bu fəaliyyətini örtbasdır etməyə çalışırlar və Ermənistan tərəfinin dediyi məlumata əsasən bu qruplar mühəndis istehkakçılardan ibarət olublar və onlar mühəndis işlərinə məşğul olmağa çalışırlar. Lakin hər birindən az da olsa belə anlayışı olan hər kəs anlayır ki, bu tərkibli qruplar mühəndis istehkamçılardan ibarət ola bilməz. Belə qruplar yalnız kəşfiyyat diversiya dəstələrinin tərkibində fəaliyyət göstərə bilərlər və qarşı tərəfin ərazisində minalanma və digər təxribat xarakterli fəaliyyətlərlə məşğul ola bilərlər. Aydın məsələdir ki, düşmənin bu iki qrupunun da kəşfiyyat diversiya qruplarının əsas məqsədi də bölmələrimizin arxasına keçərək təminat yollarını minalanmaqdır və əsas məqsəd də burada bizim qüvvələrimizin minaya düşməsi və canlı qüvvə baxımından içi verməyimizdir.